Kimsəsiz ailələr və əlillər yad edildi, onların tibbi müayinəsi həyata keçirildi. Görüntülər Abşeron rayonundandır. Sizi belə yad edirlər, siz də sevinirsiniz. Sevinirəm, mən sevinirəm, sevinirəm, niyə sevinirəm. Səhiyyə şöbəsinin bir qrup tibb işçisi Xırdalan şəhərində əlil, kimsəsiz və s. qayğıya ehtiyacı olan insanlara baş çəkib, müayinəsini həyata keçiriblər. Eləcə də onlar üçün nəzərdə tutulmuş sovqatları təqdim ediblər. Qeyd edək ki, dövlət başçısı İlham Əliyevin tapşırığına əsasən həyata keçirilən xeyirxah aksiya Abşeronda da uğurla davam etdirilir. Evlərdə də tibbi müayinələr yüksək səviyyədə aparılır. Müxtəlif ixtisaslı peşəkar həkimlərdən ibarət briqada nəzərdə tutulmuş evlərdə olur, xəstələrlə maraqlanır, onların tibbi müayinəsini həyata keçirirlər. Bugünkü tədbirimiz Qarabağ Əlilləri binası Hacı Zeynalatdin Tağıyev ərazisində yerləşən 56-58 ünvanında olan əlillərdən 6 ailədə olduq. Yenə də onlarla ilkin müayinələrdən keçirdi, məsləhətlərimizi verdi. Bizim məqsədimiz hər il Abşeron rayon ərazisində olan Qarabağ əlilləri, kimsəsiz ailələr, evdə tək yaşayanlar, əlillərə ümumiyyətlə yardım eləmək, onların evlərinə gedib müayinədən keçirtmək, lazımı müalicələr təyin etməkdən ibarətdir. Bu humanist təşəbbüs rayon sakinləri tərəfindən razılıqla qarşılanır. Müayinədən keçən rayon sakinləri xeyirxah aksiyanı yüksək qiymətləndirir və bu qayğıya görə dövlətimizin başçısı İlham Əliyevə minnətdarlıqlarını bildirirlər. Abşeron səhiyyə şöbəsi gəlib sizi yad edir. Hə, bu gəlirlər, müayinədən keçirdilər. Razısınız mı xidmətlərindən? Mən bəs dedim də, bir də mən belə müəssisədən, həkimdən razıyam, adın nədir? Bəyim. Bəyimlə dillər razıyam. Çox sağ olun, təşəkkür edirəm. Gələn ayaqlarınız var olsun. Gəldilər sizi, həm müayinə elədilər. Çox sağ olsun. Çox sağ olsun. Minnətdarıq hamınıza. Çox sağ olun. Bu cür aksiyaların mütəmadi olaraq həyata keçirilməsi nəzərdə tutulub. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Güliyev, Dünya TV.